Qafqaz Müsəlmanları İdarəsinin sədri Allahşükür Paşazadəyə itki üz verib. Şeyxülislamın yaxın qohumu iş qadını Tamella İbrahimova vəfat edib. O, uzun sürən onkoloji xəstəlik səbəbindən dünyasını dəyişib. Qeyd eləyək ki, Tamella İbrahimova iş qadını kimi fəaliyyət göstərib, bir sıra MTK-ların uşaq bağçalarının sahibi olub. Ağstavada uşaq ölümü faktı qeydə alınıb. Hadisə rayonun Qırılı kəndində baş verib. Kənd sakini 2024-cü il təvəllüdlü N. İsmailova valideynləri tərəfindən ağır vəziyyətdə Ağstafa rayon mərkəzi xəstəxanasına çatdırılıb. Müayinə zamanı az yaşlının öldüyü məlum olub. Onun ölüm səbəbi hələlik açıqlanmayıb. Qeyd eləyək ki, ötən ilin avqustunda İsmailovların böyük övladları 2022-ci il təvəllüdlü G. İsmailzadə qıc olma diaqnozu ilə Ağstafa rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Lakin həkimlər müayinəsi zamanı G. İsmailzadənin öldüyü məlum olub. Xatırladaq ki, bu ailədə baba və nənənin də faciəvi ölümü diqqət çəkib. 2024-cü il sentyabrın 8-də Qırılı kənd sakini 1965-ci il təvəllüdlü Füzuli İsmailov nərdivanı hasara söykəyərək üzüm yığan zaman hasar aşıb. Nəticədə Füzuli İsmailov və onun həyat yoldaşı 1967-ci il təvəllüdlü Xatirə İsmailova daşlarının altında qalaraq ölüblər.